Ermənistan yeni müharibəyə hazırlaşır. İlk hədəfi budur. Ötən gün Ermənistanın Azərbaycanla şərti sərhəddə qoşun, zirehli texnika, artilleriya qurğuları, hətta digər ağır atəş vasitələri cəmləşdirməsi barədə məlumatlar, görüntülər yayılıb. Rəsmi İravan qüyyə Azərbaycanın eskalasiyaya hazırlaşması haqqında absurd iddialar səsləndirib. Mövzu ilə bağlı qlobal infoza danışan hərbi ekspert Ədalət Verdiyev deyib ki, Ermənistanın Azərbaycanə qarşı reallığı əks etdirməyən və heç bir sübutu olmayan iddialar səsləndirməsi ilk deyil. Ermənistan adətən növbəti təxribatdan əvvəl Azərbaycanın müharibəyə hazırlaşdığı ilə bağlı saxta bəyanatlar verir. Rəsmi İrvanın tarixi torpaqlarımızda qüvvəcəmləşdirir, şərti sərhəddə qoşunları nizamlayır, aprel ayının 1-dən iyunun 28-inə qədər hərbi toplanışlar həyata keçirir. Bu prosesə mühəndis, rabitə, kəşfiyyat və artilleriya ixtisasları üzrə zabitlər şəkildə cəlb olunur. Hər bir halda Ermənistanın bu fəaliyyətləri fərərlər ölkəsi üçün heç bir yaxşı nəticə gətirib çıxartmayacaq. Hərbi ekspertin fikrincə Azərbaycanın səbri daşmaq üzrədir. Paşinyanın 8 kəndimizi geri qaytarmaq əvəzinə ölkəmizə qarşı qoşun cəmləşdirməsi bir mənalı şəkildə yeni eskalasiya yaratmaq və məruz qalacağı sarsıcı zərbələrə görə Rusiyanı cəzalandırmaq niyyətini güdür bəleliliklə qərbi maraqlarına uyğun olaraq rusiyanı regiondan kənaralaştırmağa nail olacaq. Bu kimi hallarla dəfələrlə qarşılaşmışıq. Ermənistanın həmin addımı heç bir məntiqi nəticə verməyəcək. Azərbaycanın qarşı təxribatların qarşısında zamanında anlayacaq və İrəvan üçün sarsıdıcı formada cavab verəcək. Düşmənin şərti dövlət sərhədindəki fəaliyyəti ordumuz tərəfindən diqqətlə izlənir.